Muxtar Respublikada özünü məşğulluq proqramı çərçivəsində sosial qayğıya ehtiyacı olan ailələrin aktiv əməyə cəlb edilməsi, məşğulluğunun təmin olunması daim diqqətdə saxlanılır. Bu kateqoriyadan olan vətəndaşlarla mütəmadi olaraq görüşlər keçirilib. Növbəti dəfə Ordubad rayonunda özünü məşğulluq proqramına cəlb edilmiş sakinlərlə maarifləndirici görüş keçirilib. Ordubad rayonunda Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi, Kənd Təsərrüfatı Nazirlikləri, Dövlət Baytarlıq və Dövlət Sığorta Xidmətlərinin əməkdaşlarının iştirakı ilə müvafiq proqrama cəlb edilən yerli sakinlərlə keçirilən görüşdə sakinlərə verilmiş aktivlərdən təyinatına uyğun istifadə edilməsi müzakirə edilib. İri və xırda buynuzlu heyvanların saxlanılması, onlar arasında xəstəliklərə qarşı peyvəndləmə tədbirlərinin aparılması izah edilib. Həmçinin sığorta hadisələri ilə bağlı sığortaçının üzərinə götürdüyü öhdəliklər və digər zəruri işlərlə bağlı müvafiq məlumatlar verilib. Bu mövzularda onları maraqlandıran suallar cavablandırılıb. Sakinlər göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildiriblər. Sonra müvafiq təşkilatların əməkdaşları Ordubad rayonu ərazisində proqram çərçivəsində qurulmuş bəzi təsərrüfatlara baş çəkib, sakinlərə zəruri tövsiyələr veriblər. Qeyd edək ki, dövlətimiz tərəfindən az təminatlı ailələrin sosial müdafiəsinin gücləndirilməsi ilə yanaşı, onların aktiv əməyə cəlb edilməsinə, məşğulluğunun təmin olunmasına xüsusi diqqət yetirilir. Belə ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin müvafiq sərəncamı ilə təsdiq edilmiş 2021-2025-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrası, əhalinin özünü məşğulluğunun təmin edilməsi istiqamətində sosial layihələrin icrasına əlverişli zəmin yaradıb. Sadiq Məmmədov, Emin Novruzov, Xəbərlər.